Ermənistan prezidenti Armen Sarkisyanın ikili vətəndaşlığı ilə bağlı məsələ bundan sonra ölkənin xüsusi istintaq xidməti tərəfindən araşdırılacaq. Ermənistan Baş Prokurorluğu işə aid olan bütün sənədləri adı çəkilən quruma göndərib. Prezidentin əməlləri barəsində sənədlər araşdırıldığından sonra onun barəsində müvafiq qərarın veriləcəyi bildirilib. Qeyd edək ki, Ermənistanda 53 vəkil prezident Armen Sarkisyanın ikili vətəndaşlığı ilə bağlı bəyanat imzalayıb. Onlar bildirib ki, Armen Sarkisyan 2003-2012-ci illərdə Böyük Britaniyanın vətəndaşı olub və 2018-ci ildə Ermənistan qanunlarına zidd olaraq prezident seçilib. Ölkə konstitusiyasına əsasən yalnız 6 il Ermənistan vətəndaşı olan şəxslər prezident seçilə bilər. Xatırladaq ki, Armin Sarkisyan 2018-ci il martın 2-də prezident seçilib. Onun Britaniya pasportu isə 2012-ci il martın 1-də ləğv edilib.